Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müzəffər Azərbaycan ordusu Ali Başkomandanın rəhbərliyi altında cəmi 44 günə mümkünsüzü mümkün etdi. Ermənistanın hərbi kapitulasiyasına nail olduq. Bəşəriyyətə haqqın, ədalətin, böyük dövlətlərin tapdağından qurtara biləcək bir dövlətin Azərbaycanın var olduğunu sübut etdik. Bu ədaləti 44 gün ərzində yaşayan Azərbaycan xalqı, bütün dünya Azərbaycanlıları, bütün Türkiyə xalqı bir yumruq kimi birləşərək təkcə Ermənistanın yox, bütövlükdə haqsız güclərin üstünə getdi və sübut etdi ki, haq yolunda ədalətin, ərazi bütövlüyümüzün bərpası uğrunda vuruşuruq. 10 noyabrda Müzəffər Azərbaycan ordusu cəmi 44 günə hərbi yolla 28 il düşmən torpağında inilləyən vətən torpaqlarını işğaldan azad etdi. 44 gündə Müzəffər Azərbaycan ordusu dünyaya sübut etdi ki, döyüş meydanında zəfər tanklarla, toplarla deyil, ağılla, zəkala və bir də insan zihninin ən son nailiyyəti olan puallarla kazanmak olar. Şuşa qalasının alınması əməliyyatı isə tamam başqadır. Prezident Ali Başkomandan İlham Əliyev xalqa müraciətində bildirdi ki, Şuşanın azad edilməsi dünya hərbi tarixində xüsusi yer tutacaq. Şuşanın işğaldan azad edilməsi bizim gücümüzü göstərdi. Ordumuzun peşəkarlığını, hərbçilərimizin cəsarətini, qəhrəmanlığını göstərdi.